açıklaması için sözü Sayın Cumhurbaşkanlarına bırakıyorum. Arz ederim. Seremonia podpisania dokumentov zakinchilas'. Zaraz peredayu slovo panam prezidentu. Türkiye olarak Ukrayna'nın arazi bütövlüyünü ve müstəqilliyini güclü şekilde müdafiə edirik. Kanal 13 haber verir ki, bunu Türkiye Prezidenti Recep Tayyip Erdoğan Ukraynalı həmkarı Vladimir Zelenski ile birgə keçirdiği briefingdə deyib. O bildirib ki, Kırım'ın ilhaqını tanımamaq barədə prinsipial qərarımızı bir daha təsdiqlədik. Ukraynanın beynəlxalq ictimaiyyəti Kırım mövzusunda bir araya gətirmək üçün təşəbbüs göstərdiyi Kırım platforması dəstəklədiyimizi bildirdik. Erdoğan həmçinin ATƏT-in Ukrayna üzrə xüsusi müşahidə missiyası Donbasda ateşkəsin əldə olunması ilə bağlı fəaliyyətini davam etdirməli olduğunu da deyib. O bildirib ki, missiyanın fəaliyyətini hər hansı bir maniyə olmadan yerinə yetirməsi vacibdir. Zəruri şəraitin yaradılması və müşahidəçilərin həyat təhlükəsizliyinin təmin edilməsi problemin sülh yolu ilə həlli üçün əhəmiyyətlidir deyə Türkiyə Prezidenti əlavə edib.